Salam değerli Hüseyin TV izleyicilere, hər birinizi salamlayıram. Sizinle mən siyasi blogger Orxan Ağayev'dir. Size şart bir haberim var. Azerbaycan xalqının ürəyincə olacağı bu haber. Yəqin ki, ümid varım. Ona göre de Hüseyin TV kanalını izleyin ve paylaşın. Paylaşın ve abone olun. Abone olun ki, gerçeklerden haber tutasınız. Milli Məclisin spikeri sahibi Qafarova bildirib ki, Azerbaycan anası o zaman uşaq pulu alacaq ki dünyaya uşaq gətirməsin. Bu da bunların logikaları, məntiqləri. Bunlar kim otuzdurub ora? Bunlar nə yiyirlər Milli Məclisdə? Nə çəkirlər Milli Məclisdə? Bu nə təfəkkürdür? Bu nə düşüncədir? Necə Azərbaycan anası dünyaya uşaq gətirilməsin? Biz də onlara başlayaq pul verək. Uşaq pulu. Mənim başım çıxmır. Siz Azərbaycan xalqının kökünü kəsmək istəyirsiniz, sahibə Qafarova və sahibə Qafara kimi fikirləşənlər. Siz hansı millətə məxsussuz ya mənsubsuz? Siz Azərbaycan xalqını niyə bu qədər məhv eləməyə çalışırsınız? Azərbaycan xalqı niyə bu qədər haqsızlıqlara susur? Nə zaman ayağa duracaq? Bax, 19 mart mitingini ona görə təşkil eləmişik ki, kasıb küsub meydana nəhlət olsun ilhama. Bəli, hamımız bir yerdə orada iştirak eləməliyik. Ora kasıb küsüb gəlməlidir. Öz sözünü meydanlarda deməlidir. Nə qədər ki Azərbaycan xalqı meydanlara axışmayıb, bax başımıza bundan da ağır fəlakətlər gələcək. Çünki bu rejim Azərbaycan xalqına nifrət edir. Azərbaycan xalqını həqiqətən də əzib tapdalamaqla məşğuldur. Amma sən kasıb, hələ də susmaqda ol. Sus ki, haqqı əssinlər, səni tapdalasınlar. Ona görə ayağa durmaq vaxtıdır. Durun, meydana gəlin, ərikməyin. Ərikməyin ki, sizi əzməsinlər, sizi tapdalamasınlar, qürurunuzla oynamasınlar. Bizim bir şüarımız var. Hamı meydanda olmalıdır. Biz bir yerdə güclüyük. Ona görə də yalnız irəli gedəcəyik. Yalnız irəli və Azərbaycanda demokratiyanı bərqərar edəcəyik. Bəyənin və paylaşın. Hüseyin TV-yə abunə olun.